Onda həyat ideyanın kölgəsidir. Bu fikirdə Hürmüz əhrimənlə işıq qaranlıq ikiliyin təzahürü görünür. Dialektik Hegelin və Heraklitin əksiklərin, təzadların, ziddiyyətlərin döyüşü vəhdət əsasında qurulur. Yəni, Avropanın bizə aşıladığı dəyərlər məhz bu dindən gəlir, gəlib çıxır, bu anlayışdan gəlib çıxır. İqtidar, müxalifət, sağ və sol, şərq və qərb, kişi və qadın, tanrı və iblis, bunlar həmin təzadların bir nəticəsidir. Bu ideyada zərdüştçülük duyulur. Dünya təzadlar döyüşülür. Dialektikanın dediyi bu fikir əvvəl zərdüştdür. Fərq ondadır ki, zərdüştdə əksikliklər vəhdəti yoxdur. Yalnız əksikliklər döyüşü var. Və həqiqət bizdə zərdüştün tərəfindədir. Təzadlar bir yerdə olanda belə bir olmurlar. Kürəmilər hərəkatı Babək fərəh din yaratmışdır. Bu dinin azadlıq fəlsəfəsi ilə təkişdirmişdir. Babəkin ortaya qoyduğu fərəh fəlsəfəsi Hürmüz işığını yanırdı. Babək özündə Şirvin ruhunu, ənəlhəq öncəsi ənəlhəq ideyasına əsaslanırdı və özünü tanrı hesab edirdi. Azadlıq tanrısı hesab edirdi. Babək hürmüzlük eləyirdi, əhrimənlə döyüşürdü. Yəni, ərəb xilafəti ilə, ərəb qaranlığı ilə döyüşürdü. Sufilər eşq əhlidirlər, ilahiliyə ateşin eşq bəsliyirdilər, odluydular, eşq odunda alışıb yanırdılar, ışıqlıydılar. Bu Füzulinin sufilin fəlsəfəsində, Leyli Məcnun fəlsəfəsində özündə yatır. Aşıqliklə təmizlənirlər, şəriətləşirlər, mərifətləşirlər, həriqətləşirlər. İşıqlı hallar keçirirlər, işıqlanırlar, ilahiliyə qovuşurlar. Hürmüz işıqıydı həmin eşq, Leyli Məcnun eşqi. Qaranlıqları yaran odlu əməldir. Kimdir Zərdüşt? Kimindir Zərdüşt? Midiyalılarındır, Midiyanındır, Azərbaycanındır. Eradan əvvəl 6-cı əsrdə indiki Cənubi Azərbaycanda yaranan bu din əsərlərin çoxunda Makedon İskəndər tərəfindən yandırılmışdır. Yandırılmayanlar Pəhləvi dininə, indiki Fars dilinə tərcümə olunmuşdur. Midiyanın süqutundan sonra Aximenidlər dövründə Zərdüştlük dini Farsların əlinə keçmişdir, ələ keçirilmişdir. Midiyadan, Azərbaycandan dünyaya işıq saçıb Zərdüşt. Zərdüşt Azərbaycanındır, şərqindir, dünyanındır. Zərdüştlüyə qayıtmaq çağırmırıq, Hürmüz işığına qoğuşmağa çağırıq. Əcəli ocaqlığımıza çağırırıq. Yükümüzdən böyük fərəhimiz yoxdur. Mən istəyərdim ki, qısa olaraq türk dilində bu dinin müəyyən kurallarını sizə səsləndirim. Yani Zərdüştdən öncə konuştuğun, Zərdüşt dinini öğrettiğin ilk ölümlü kimdi? Ahura Mazda cevap verdi. İyi çoban, dürüst Yima idi. Ey kutsal Zərdüşt! O, ben Ahura Mazda'nın, sen Zərdüştdən öncə konuştuğun, Zərdüşt dinini öğrettiğin ilk ölümlüydi. Ey Zərdüşt! Ben Ahura. Onunla konuştum ve dedim ki, evet dürüst Yima, benim dinimin vaizi ve taşıyıcısı ol. Ve ey Zərdüşt, dürüst ima şöyle söyleyerek yanıtladı beni. Ben senin dininin vaizi ve taşıyıcısı olmak için doğmadım ve eğitilmedim. Ey Zərdüşt, sonra ben Ahura ona dedim ki, madem ki benim dinimin vaizi ve taşıyıcısı olmak istemiyorsun, benim dünyamın gelişmesini sağla, benim dünyamın büyümesini sağla. Dünyamı beslemeye, yönetmeye ve gözetlemeye razı ol. Ve dürüst Dima bana cevap verdi. Şöyle dedi. Evet, senin dünyanı geliştireceğim. Senin dünyanı büyüteceğim. Evet, dünyanı besleyecek, yönetecek ve gözetleyeceğim. Ben kral oldukça ne soğuk ne sıcak rüzgar olacak. Ne hastalık ne de ölüm. Sonra ben Ahura Mazda ona iki alet getirdim. Altın bir mühür ve altın işlemeli bir hançer. Bak. Yima burada krallara yakışır hüküm sahibidir. Böylece Yima'nın hükümranlığında 300 kış geçti.
yeryüzü yeniden koyun ve sığır sürüleriyle, insanlarla, köpeklerle, kuşlarla ve kızıl alevli ateşlerle yeniden doldu. Koyun ve sığır sürüleri ve insanlar için boş yer kalmamıştı. Bunun üzerine Yima'yı şöyle uyardı. Ey dürüst Yima! Yeryüzünü koyun ve sığır sürüleri, insanlar, köpekler, kuşlar ve kızıl alevli ateşlerle doldur. Yeryüzü koyun ve sığır sürüleri ve kızıl alevli ateşlerle doldu. Daha fazla koyun ve sığır sürüsü ve insan için yer kalmadı. Bunun üzerine Yima, güneş yolunda aydınlığa, yani güney tarafına yönelerek bir adım öne çıktı. Ve sonrasında yeryüzüne altın mühürlü baskı uyguladı. Ve hançerle delerek şöyle dedi. Ey Spenta Armati, bunu mahluklar için nazikçe yap. Parçalarını aç. Koyun ve sığır sürüleri ve insanları taşıyacak şekilde kendini uzağa ger. Ve Yima, yeryüzünü öncekinden üçte biri oranında daha büyük hale getirdi. Koyun ve sığır sürüleri ile insanlar arzu ve isteklerine göre ve diledikleri kadar oraya geldiler. Böylece Yima'nın hükümranlığında 600 kış geçti. Ve yeryüzü yeniden koyun ve sığır sürüleriyle insanlarla orası iyi insanların karanlık kıştan korunması için cennet olacak. Sen oraya bu yeryüzünün en büyük ve en hoş kokulu ağaçlarından her çeşit tohumunu getireceksin. Siz eğer hatırlıyorsanız Nesimi filminde Neymi'nin böyle bir ifadesi olur. Aslında antik Yunan filozofların dediği kimi ve semavi dinlerin dediği kimi aslında bu dünyanın özeyində cennet var. Yani biz o biri dünyanın cennetini yok bu dünyanın cenneti hakkında düşünmüyoruz. Çünkü eğer beşeriyet bir cehaletin içinde kalırsa, nadanlığın ve anti insanilik ve beşeri dünyanın, daha doğrusu maddi dünyanı öğrenmeden, maddi dünyayı korumadan hiçbir o biri dünyanın varlığını düşünmek, mənə gəlir ki, ədalətsizlik və cəhalətə bərabər bir məsələdir. Lakin düşünürəm ki, bu maddi dünyanı qorumaq, maddi dünyanı şər qüvvələrdən qorumaq hər bir insanın öndə vəzifəsi olmalıdır. Və biz bütün dinlərin, inanan insanlara bax bu mesajı veririk. Şər qüvvələrdən qorun, şər qüvvələrə qalib gəl və bundan sonra hesab edirəm ki, ən azını bir ədalətdən danışmaq olar. Mən bir şey qeyd edeyim, indi bununla bağlı videonu mən paylaşacağım. Amma yenə də düşünürəm ki, bu videolar zaten yerləşdiriləcək, baxa bilərsiniz. Ta ki, burada bir kısa bir detaya varmaq istəyirəm. Dinləməyiniz, devam. Geri verməmək amacıyla aldıysa hırsızdır. Geri verməsi istəndiyi halde, hayır vermeyeceğim şeklinde karşılık verdiyse soyguncudur. Sanki kendisininmiş gibi komşusunun malını evinde alıkoyduğu sürece onun her gün, her gece yaptığı hırsızlık olur. Bilirsiniz, bu dinin diğer semavi dinlerden farkı nedir? Burada qadağaların sebepleri açıklanır. Deyir ki, eğer sana məxsus her hansı bir sənin xalqına məxsus olan dəyərləri qoruya bilmirsənsə, sən oğrusan. Əgər sən bu dəyərləri icazə olmadan, həmin xalqın razılığı olmadan sən onu qəsb edirsənsə, artıq soyğunçusan. Yəni, səmavi dinlərin, xüsusilə İslam dininin əsas qadağalardan biri oğurluq etmə, faiz yemə və yaxud qumar oynama və yaxud zina eləmə, bu tipli məsələlər maddi dünyanı bağlılığın, maddi dünyaya boyun əyməyin göstəricidir. Ona görə də ateşpərəslik dinində belə bir şeyə, belə ateşpərəslik dinə inanan insanlarda belə bir şərə boyun əymək, şərin şərtlərini qəbul eləmək prinsipi yoxdur. Maddi dünyaya bağlanan, maddi dünyaya boyun əymək deyilən bir şey yoxdur. Maddi dünyanı qorumaq var. Bu barədə mən istəyərdim ki, məşhur Alman
faşizmin banisi olan Almanya Milli Azadlık Hərəkatının lideri olan Adolf Hitler'in bir çıxışını xüsusilə sizə səsləndirim. Bircə dəqiqə mən sizə o həmin videonu sizə təqdim edəcəm. Burada belə bir söz yazılıb ki, bir oğrunun pulunu alırsa və siz də onu geri alırsınızsa, bu sizə oğurluq yaradar mı? Bax, həmin fəlsəfədən gələn bir məsələdir və bununla bağlı olaraq mən xüsusi qeyd elədim. Yəni, siyonizmin özünün fəlsəfəsində məhz maddiyyat yatır və maddi dünyaya bağlanmaq yatır. Tövratın özündə də bu prinsip öz əksini tapır və Yahudi dünyası ona görə də kapitalizm, kommunizm quruluşunu yaradır. Belə az dostlar, mən hər birinizə təşəkkür edirəm. Həmin o videonu, sənədli filmləri qısa olaraq sizə Milli Fədaili Hərəkat səhifəsində paylaşacağım.